Gəncədə döyülmə faktı qeydə alınıb. Hadisə şəhərin Şah İsmail Xətai prospektində Azərbaycan Texnologiya Universitetinin qarşısında baş verib. Şəhər sakini 30 yaşlı Samir İsmailov mübahisə etdiyi şəxs tərəfindən döyülüb. O, xəsarətlərlə Gəncə şəhər təcili tibbi yardım xəstəxanasına gətirilib. Müayinə zamanı İsmailova sol qulaq nahiyəsinin zədələnməsi diaqnozu qoyulub, müalicəsi davam etdirilir. Samir İsmailovun kim tərəfindən döyüldüyü isə hüquq mühafizə orqanları tərəfindən aparılan araşdırmalardan sonra məlum olacaq.